Xəbər verdiyimiz kimi, Dövlət Təhlükəsizlik Xidmətinin iyulun 3-də Xarici İşlər Nazirliyində keçirdiyi əməliyyat nəticəsində qurumun 3 vəzifəli şəxsi həbs olunub. Biqaz xəbər verir ki, Unikal Orqa açıqlama verən Xarici İşlər Naziri Elmar Məmmədyarov baş verənlərə təəssüfləndiyini bildirib. Bu haqda danışmaq istəmirəm. Çünki istintaq sirridir. Mənim açıqlamam istintaqın gedişinə təsir edə bilər. Həbslərə gəlincə çox təəssüflənirəm. İstefa verəcəyimlə bağlı deyilənlərə şərh vermək fikrim yoxdur.